Sevgimizi qoruyub saxlaya bilmədim. Sənə qarşı olan məhəbbətim o qədər çox idi ki, qəlbimdəki boşluqların hamısını sənin həvəsinlə bəzəyərək doldurdum hər gün. Sonda baxdım ki, qəlbimdə nə sənə, nə də ki sevginə yer qalmayıb və səni itirdim. İndi boş qalmış kainatda sənsiz küçələri gəzirəm. Xəyalım göylərdə səni gəzsə də, ayaqlarımın altını soyuq daşlar üşüdür. Sevgi axtaran ümidlərim həzin əsən mehdən qorxan şamın alovu kimi titrəyir. Həyat sənsiz çox sınaqlara çəkdi məni. Ayaqlar altında süründüm. Hər səfərində ayağa qalxmaq istəsəm də, cənubdan əsən sevgi qoxulu gilavar küləyi məni yıxaraq ümidlərimi şimala sovurdu. Qəlbimdə illərin necə dərin izlər qoymasına baxmayaraq, həyat davam edirdi. Sentyabr ayının biridir. Buludlar yazdan qalmış, çılğın eşq xatirələrini çiyinlərinə alaraq, tez tələsik evlərini tərk edən kirayəşin tələbələr kimi, ayın qabağından boynu bükük halda, sürətlə keçərək, xoşbəxtlik dalınca cənuba tərəf gedirdilər. Bu xatirələrin içində sən də varsan gülüm. Bizim yerlərə yenə yaz gəlir. Kür çayının sahili boyunca, uzanan ərik bağlarında, ağacların tumurcuqları ömürlərinin yaz yağışı qədər qısa olduğunu bilmədən, çiçək açmaq həvəsi ilə bir-biri ilə yarışaraq yeni sevgilər yaşamaq üçün qızmar günəşin şəfəqləri altında təravətli görsənməyə çalışırdılar. Bağlardan cənnət qoxan ərik ağacının çiçəkləri bu tərəflərdən keçən hər bir kəsi füsünkar gözəlliyi və qoxusu ilə cəzb edirdi. Bu gözəllik uğrunda artıq baharın iddialı eşqbazları günəş və külək qısqancılıq rəqabətinə başlayaraq mənasız sevgi yarışmalarında ərik ağacının çiçəklərini vaxtsız solduraraq xəzana çevirirdilər. Mən də qorxduğum sərt qışın qaranlıq və tənha gecələrindən süzülüb gələrək arsızcasına ölmədən yaza yetişə bilmişdim. Deyəsən səni unutmuşam artıq. Səndən mənə qalan sadəcə bir payız öpüşünün xatirələri idi. İndi içimdə qaynayan eşq nəğmələri yenə öz axtarışındadır. Bilirəm ki, qarşıma kimin çıxmasından asılı olmayaraq, mən sənə oxuduğum nəğmələri təkrar-təkrar ona oxuyacağım. Və sən düşüncələrimdəki əngin sonsuzluqda bir toz dənəsinə dönəcəksən gülüm. Gəlişini duymadığım kimi gedişin də səssiz oldu. Səni itirdikdən sonra inanmırdım ki, vicdanım və günahlarım məni sərt qışın soyuq gecələrindən bahara çıxartsın. Yadındadırmı? Sənə söz vermişdim. Heç vaxt ayrılmayacağım. Əgər ayrılarıqsa, ölərəm deyirdim. İndi sən yoxsan. Amma təəssüf ki, ölmürəm gülüm.